Herkese salam, ekranda gördüğünüz Lüt Kratos, yarı Lüt Kratos ve videonun arkasında Septim. Daha doğrusu siz videonun arkasında, ben ise içinde. Necəsiz, nə var, nə yox, Triginta Septim kanalına hoş gelmişsiniz. Biz devam edirik keçən dəfə qaldığımız yerdə və inanırsınız ki, axırıncı dəfə oynamağımdan bəlkə də bir ay keçib. Yəni uzun bir ara verməli oldum, məndən asılı olmayan səbəbdən. Əslində yazmışdım videonun, kanalın topluluq hissəsində ki, biraz xəstələnmişdim ona görə. Tak ki, özünüzü qoruyun, xəstələnməyin. Biz isə devam edək. Burada nə var idim? Bifrost, aha. Bize ne verir bu? Aha, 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 ye, ye, ye. Bu nədi? Vaporize Frost nədi la? Oyda, yadımdan çıxıb, neyse bunu götürdüm. Her ikisini de götürmək olmur, ikisini de götürdüm. Neyse, devam edelim. Burada demeli hatırladığınız kadar. Bu nədi? Bu da save elədim özümü. Burada mənim heç nəyim yoxdur onsuz da. Getməliyim harasa. Bura yaxınlaşmalıyam. Belə. Pişik ekranın qabağından get. Düş aşağı. Amıq görmürəm. Pişik gəldi uzandı. Monitorun düz qabağında uzan. Ya uzan ya get. Ay sol düş get. Düş get. Monitorun arxasına keçdi yaxşı. Neyse gedək. Demek burada ne ile axırınca? Neçen əsini döyməliyəm? Yadımdan çıxıb. Aha, o it kızı oradadır. O it kızınla birinizi dalaşmalıyam. Sağ içmə! Aha, kırmızı. Kırmızı yaxşı şey deyil deyəsən. Kırmızı! Ay Diana, hala mikrofon getdi. Mikrofon ayrı tutmuşum. Niyəsə. Oy, oy! Bununla dalaşmalıyam deyir, aha. Aha, dən! Oh, qalxan! Qalxan zordur! Aha! Sündüra bağıya! Nala! Hop, hop, hop! Getdi! Cırıq cırıq elədim bunu, gözlə də də. Kayf tutsan deyir bundan. Aa, yenə bu baş gəldi. Helios. Dayan, bu da. Ala. Aa, deyən onsuz da bu dünyada da var idi ondan. Cındıra bax. Gəl bura görmə. Cındıra bax. Aha. Elə bir sən. Oy, sənin. Bu belə bir şey deyə bilər bu qılıb. Hop! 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 Aha, cındıra bax! Yeni zərbə! Yeni zərbə! Hop! 1, 2, 3! Ona bax, ona bax! Di get! Gəl sənin at götünü qopardım, sən də qal belə. Ah, yox, elə olmadı, neyse, ev yox. Centaur. Götür. Aa, nə götürməliyəm? Oh! Bu, təbii ki bu. Və 6-da 1, qəşəng. Gedək, gedək 5-ində məhv eləyik. Bu nədir? Shimmering Rift. Aha. Elə olanda deyiriz daha zor mükafatlar var içində. Okey. İndi yenə kim görməmişdi elə bir şey? Gedək. Gedək görək ondan harada var. Hop, gəl. Gəl dalaşaq. Sox çıbə. Bu nə? Bu qalxan ya osturur, mən başa düşmürəm. Heç nə eləmir ha. Normalda eləməlidir amma. Özü baba zərbə dəyməlidir, yəni o qalxana görə. Baba can getməlidir, niyə getmir bilmirəm. Da, budur mu ha? Hə, bu burada deyir çox zor şeylər var. Mükafatlar. Hop, kimlə dalaşıram? Oy blə. Ooo, yaxşı olmadı heç. Deli ilə yaxşı. Soğuk çıbə. Deli bizə hücum eləmək istəyir. Deməli bu qılıncı istifadə edən vaxtı canım gedir. Oy, oy.
Bak bir ayda oynamamağın şeyi budur bak. Aha! Yok! Oy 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 oy! Olmadı, olmadı. Nəsə olmadı, olmadı, olmadı. Ne oldu? Aha. Gözde bu. Her şeyi unutmuşam da, her şeyi. Aha, bu yoksa bu. Bu nədi? Yox, bu. Bu nədi ki, üç bucaq? Üç bucaq. Ha, üç bucaq. Ha, zor, belə bir şey eləyə bilirəm, indi yadıma düşdü. Burada nə var? Bir görüm. Combo finisher, aha. Aha, və o birisi nədi? Nəysə, götürə bunu. Götürə bilmirəm hansı daha xeyri olacaqdı, soldakı, sağdakı. Və oyun niyə ingilis dilindədir bilmirəm. Mən ingilisinə qoymuşdum axırıncı. Üstündən bir ay keçib. Ya rahat bir ay keçib də o axırıncı dəfə oynamağımın üstündən. Ona görə heç bilmirəm nəyi hara, niyə qoy. Oo, hiss eləyirəm mənim burada peçim dağılacaq gözlə. Oha! Başlayan kimi. Al götündən balta. Bizə bu lazımdır. Oy, oy, nəsə. Canım çox azdır. Ayda, bildim nədir, ayda, ayda. Yoy, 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 yoy. Yoy, yoy, yoy. Olmaz elə, olmaz, olmaz, olmaz. Olmaz. Oy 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 poxunçindəyəm. Poxunçindəyəm çox pis sözlə. Nəsə. Məsələ odur ki bu 2 dənə ən xırda və bunlar var Yunanistandan gələn rəqiblər. Bunlarla biraz çətindir dalaşmaq. Nə mənada? Bunlarla xüsusi davranış. Ay cündür sən nə tər çatdın mənə zərbə. Canım çox pis və çox azdır. Və ən pisi də odur ki ekran qızarı deyə bilmirəm zərbələr hansıdır. Dayan! Bunun canını nəsə doldurur. Babı cındır balası doldurur bunun canını. Derim ola bayaqdan döşürəm ölmür. Ay sənin ananı, ay sənin ananı. Davay daş doldur, burada ölə bilmərəm. Sənin ananı mən Valhalla'da tapım. Canım getdi, ölürəm. Ay sənin. Oy sənin mən ananı Valhalla'da şey eləyim. Nəfis elədi hə məni bu. Bir ay oynamamağın problemi bax. Üzə bilirsiniz reaksiya o deyil. Bu. Bu daha yaxşıdır. Ən pis olur. A, can dolur öz-özünə gözlə. Qoyum, o. Yaxşı ki almışam o gücü. Bir hissəsinə qədər can doldu. Getting siphoned right.
Abi zındırlar var, kalkanlı zındırlar. Bunlarla oynamak biraz çetindi. Birden keyfi dombalır, kalkan tutur sana. Bak belə. Baxmır day qabağındakı Kratosdu, nədi? Bu nə verir? Aa, bu bunu verir. Elə belə şeydir, bə bu. Zor görünür, prosta götürək onu. Prosta zor görünür deyə. Elə də praktiki bir şey deyil əslində. Götür bunu. Oh can, zor. Az da olsa buna da şükür yani, bu da qənimətdir. Aha, o tərəfdəki qırmızı da elə yaxşı ki qapı bağlıdır. Mən hələ 3 dənə hələ yumru şey dağıtmalıyam. Necə pis səslənməsinə baxmayaraq. Şo. Uy da 3-cü səviyyə oldu. Pisdir baba. Gedə dalaşaq. Sarı elə də güclü bir şey deyil bildiyim qədər. Ben övşəyə gəlir, bax o pisdir bax. Baba. Bunu öldürmək lazımdır. Zındıra bax. Qaç! Kratos'a bak, zındır de Kratos. Buna, hələ buna. Qısaca septim deyir, sox içmə elə oyna. Bu nədə yeni arena açıldı. Soxum sən... Mən heç nə demədim, heç nə işitmədiniz, yaxşı. Bu var bizdə, yox bu yoxdur, bu zordur. O Vivaldinin zərbəsi çox zor söhbətdir. Arena verdi mənə, bəş səni. Bu nədir? Kimdən dalaşırım? Əziyyət çəkmə. İndi adi əskərlər də öldürəcək mənə. İndi 5-ci nöqtəmi cıra-cıra gerək 2 dənə də yer keçim. Çox pis vəziyyətdəyəm bu dəqiqə açığı. Oy bla. Onlar eləməyim. Onlar eləməyim. O can var burada. Onlar qırmızı ilə dalaşmayayım. O göy var, qəşək göy ilə dalaşaram. Bax burada nə var? Silah glifi. Okey, bu nədir? Bu da zordur. Yandıranda daha çox zərbə vuracaq, nəsə belə fason bir şey. Deyir, tələs yoxsa lap çətinləşəcək. Hiss eləyirəm, görürəm. Heçimi dağıdırlar bayaqdan. Aha. Kimi, aha, yenə bağımıqla. Sox içivə girmə yerin altına. Cındırə bax, son moment qaçdı. Bax, it balası. Dəyən, sən mənim canımı aparırsan, mən başa düşmədim. Aha. Kimdir mənə gülləliyən? Ay sənin ananı mən! Şəxsən mən, septim! Hələ yuxardakı cındırəsə bax! Mənəsə yaman çətinləşib. Bu daha yaxşıdır.
sorsaz odur. Elə bil ki mən bloklaya bilmədiyim zərbələri bloka eləyən vaxtı daha az mənə təsir edir. Nəsə belə fason bir şey. Oy, 4-cü çətinlik. Qırmızıya da girsəm mənə girəcək axırda. Gerek bir dənə nəsə tapmalıyam. Orada yuxarıdan ayda qırmızı yenə. Bakıyorum yuxarıda nəsə var. Ha, vursana mı bunu? Xiyarsan sən. Əslində orada da arenada dalaşa bilərəm. Gedə görəm kimdən dalaşıram orada. Arenada da bir dənə öldürə bilərəm. Oy bələ. Ay bələ. Ay şşş. Nə bəhməz. Bu nədir? Misirdir. Bu nədir? Incoming dive. Ne oldu? Aha. 4 bronzu. Bu sarı. Niye sarı göstermir? Ben onu başa düşə bilmirəm. Zərbə dəyən vaxtı babi. Bax cındırdı bax o cındır. Naturalni cındır. Naturalni cındır. Birinci bunu öldürməliyəm. Çünki o oğraş çox pis incidir sonra. Bunlar elə belə şeydir. Bunlar sümsüktü deyəcəydim. Biraz sümsük söz deyib. Aha, qəşək. Ürəkdir da bu, bilirsiniz. Aha. Ay sənin ananı. Oy bla. Uşaqlar təbrik eləyə bilərsiniz. İlk dəfədir ki Valhalla'da öldük. Yəni bir ayda oyun oynamayın deyil olacaq da. Bütün həvəsim öldü. Oo. Hər səhər oyanıram bax belə. Bu dəfə yaxşı olmadı. Bu dəfə əli boş qayıtdıq. Yəni öldük, vəsio. Çox çətin idi, niyə yalan deyim. Yəni azından hə, de görüm hekayəndən biraz, hə. Davam elə. Yadındadırsa mənim atam xəstə düşdü. Çox pis idi. Və xəstəlik bizə məlum deyildi. Seyirbaz sağaldan gətirdim şəhərdən, amma atam razılaşmadı. O dedi ki, otlar onu xilas eləyəcək. Sən təxmin eləyə bilərsən nə oldu. Yaz başlamamış öldü, mən pis gündəydim. Kəkotulu çay sağaltmadı, hə? I grew to hate my father's philosophy. Aha. Neyse, ondan sonra nifrət elədim atamın fəlsəfəsinə və seyirlə özümü sağaltmağa şey elədim. Aha. The truth is, I traded one limiting perspective for another. Aha. Deyil, bir şey rədd eləməklə o bir tərəfdən özümü limitlədim. Neyse, maraqlı bir şey dedi. Neyse, paltar. Hər şey bilirsiniz nəyə görə oldu? Çünki paltarımız yox idi əlimizdə ona görə. Uydu, nə qəşəkdir bu. Bu lustrus nəmlim nə? Bunu götürək. Çox zordur. Belə tünd bənövşəyi. Okey, şalvarı ilə eyni rəngdə. Nəysə, girək biraz bu paltarla. Bu nədir? Mükafatlarımı aldım, ə zor. Aha, o da nəsə istəyir. Valhalla səni salamlayır. Hə, ayda nə balacasın ə sən? Gunnar, götür bunu. Nədir o, appearance, nəsə yeni açıldı. Yeni hekayə istəyirsən, dur qırıl burada hekayəndən bir yerdə. Gözdə görür mənə nə paltar verdi, təzə paltar verdi.
Nə paltar verdin sən canı? Nuggetslərdən mənə xeyir gəlmir, ancaq paltar. Nədir bu? Sten Burn. Pistol. Gəlin bunu... Ya, ya gələn dəfə. Bu dəfə bənövşəyi ilə gedək. Bənövşəyi demə, tünt göydümü, nədimi? Gəlin o rəngdən gedək bu dəfə. Sonrasına baxarıq. Nə pis həsəb oldu mənə. Can! Artır. Can lazımdır. Bundan... Bu doludur. Sandıqlardan can doldurmaq. Lazım ola bilər bax. Sandığı zad açırıq. Böyle yekə sandıq açırıq. Gəl davay bu. İndi hər sandıqla nə qədəmsə can bərf olacaq. Aha, bunların heç birinizə bizim tətə... Aha, gəlim ona yaxşı. Bilmirəm bu stat niyə... Bu da lazım... Bu əslində lazım deyil. Yoxsa lazımdır. Götürək də. Bu dəfə zəif. Bu dəfə çox zəif. Bu nə dəla? Bunu atsa bilərəm. Aç da. Not armor. Nəsə təzə armor götürdüm. Nəsə onu geyinəcəm indi gedib. Mən də qərarsız qalmışam. Nəsə bu açar. Neçədən açarım var mənim? Heç bilmirəm. Resurs. Bu nədir? Aha, adamları məhv eləməkdən qazandığım gəliri artırdım. Bu nədir? Təkliflər. Nə verir bu mənə? Nəysə, bunu bir dəfən götürək. Gedək görə bizə verilən o təzə zirək nədir? Notr. Çünki mən ona xüsusi resurs verdim, aldım. Elədirsə, yəni, çox cool bir şey olmalıdır. Oppa! Nəsə qəşə görünür. Əslində, belə baxanda eyni şeydir. Yalanlanca. Oo, yox, sözümü geri alam. Zor görünür. Siz bu paltara baxın. Bizdə bunun başqa rəngi vardı, elə bil. Gedək yaxşı, gedək. Həqiqə görün bu nə deyir yaxşı. Bunda hekayəsi var idi, yadımdan çıxıb ki hekayələrdə. Hə. Davam elə. Aha, kim nəsə dalaşmışdı. Aha, evimi yandırır gecə. Bütün evi yandırır. This wasn't going to be the day I started hesitating. I charged him with fire and dragged him out. Not unscathed exactly, either of us, but alive. I was too angry and fearless for my own good before. Now? I charged right into that bastard's lair, me against his whole gang. Honestly, I had no business coming out of that alive. As it turned out, I came out of there with a job. Aha, okey, deyir ki, bu kiminəsə dirəşmişdi, kimsə gecə gəlib bunun evinə alov atıb, bu da son vaxtı atasını, son moment atasını çıxartdı, əsəbdən getdi bunun çətəsini məhv elədi, deyir elə ora girmişdim, çıxanda işim var idi, dedi, nəsə bir tapşırıqla çıxdım, deyir. Bu lazımdır mənə, sonra, bu nədir? Bu qalxan flo qalxandı, bir dən baxım görüm hansı qalxanı götürməliyəm. Burada qalxan olmalıdır. Greek labirint. Yox, burada qalxan olmalıdır, gözdə. Drapnirlə adam öldürməliyəm, rəqib. Tiyuru məhv elə, okey.
Danny, dayan, start. Fury'ni götürməliyəm bu dəfə. Bir də Guardian Shield. Davay, Guardian Shield'ı götür. Orada da Fury'ni götürməliyəm. Getdik. Hə, sən nə deyirsən? Freya. Freya hanı? Bir müddətlik gedib. Establishing a new governing body for the realm is no simple task. Leaders to find and yeni hökumət qurur. Danışıqlar, yeni liderlər. Mən bilirəm o bura gəlmək istəyirdi, prosta hələ küçümüzük. Yaxşı, getdik. İki dənə daşım var. İki dənə daşım var. Sağaltma daşı. Qəşək, əladır ki. Neyse, biraz drapnirlə oynayaq. Ay sənin mən! Oy da cırıq cırıq oldu ya. Bu nədir? Bu açardı. Açar. Mənim keçmişimlə. Nəsə vacib bir şey açır. Ancaq xatirə. Aa, deyəsən Valhalla deyir ki nəsə deməlisən sonra. Deyir Valhalla deyəsən məcbur edirsən hansı hekayəni danışasan. Bunun qabağında açar tapdıq indi. Demək ölməyimizin bir səbəbi var imiş. Oy bilə 3 dənə. Okey. Yax, bu daha yaxşıdır. Gedək. Çıx görək. Bizim açarımız da var bu arada. Aha, qəşək. Kimlə dalaşırıq? Aha, amıqlarla. Oh, dəydi. Ona dəydi, mənə dəydi. Sandıqları açan vaxtı canı doldurmağı yaxşı ki götürmüşəm. Bax, indi fikir verirsiniz, sandıqları açdıqca can dolur. Bu nə verir mənəm? Bu nədir? Atlas Eruption. Bu nədir? Oy bilə. Bu da zor söhbətdir. Bu nədir? Fufla söhbətdir. Bu daha yaxşıdır. Bu nədir? Bu da perk. Perk açır. Bu yaxşı söhbətdir. Bu yaxşıdır. Part. Getdik. Ha, yenə cücələrin diyarı. Yenə bu. Mən deyəsən bilirəm ya Thor'un oğullarla dalaşıram. Çünki Atreus kimi onlar məhv eləyən adamın uşaqları idim. Və mən də dəyişmədim. Nə? Subject only to authority. Perhaps his fate would have been no better than theirs. They reflect a bad road not taken. Heç nə başa I also feel pity. Failed by their father, sent to die by their uncle and belittled in death by their grandfather. What chance did they ever have? Deyəsən başa düşdüm. Perhaps imagining a fair fight is to honor that. Kratos'un bir personaj kimi böyüməyini görürük. Deyir ki, deyəsən başa düşdüm ya Thor'un uşaqlarından dalaşıram. Deyir niyə? Deyir ki, başım Valhalla üzümə vur. Qısaca deyir Valhalla üzümə vurur da ki mən Atreyi özü məni necə böyüdüblərsə elə böyütməyə çalışırdım. Onlar da elə böyüdüblər. Və axırları belə oldu. Və o deyir yəni Atreyi belə böyütsəm axırları elə axırı elə bu 2 dənə torun uşağının axırı kim olacaq? Tək buralarda deyəsən hardasa nəsə yaxşı şey var idi ya, amma tam xatırlamıram. Bax o tərəfdə oranı açsa bilərəm, açar kimi hər dəfə götürmək üçün. Mənə elə bir şey lazımdır ki, hər dəfə mənə faydalı olsun. Yoxsa elə hər dəfə bambılı-bambılı şeylər gedib götürürəm. Kuru qurdum elə yalandan. Hə, yox, açıram. Neçə dən açarım var? Elə bircə dənə, hə? So. Bu, bir avırçılıqdır ki. Yaxşı ver. O, runik zərbə. Yüngül runik zərbə. Hades Redistribution. Retribution, yox. Bu nədir? Ya, bu fuflo söhbət. Nisbətən bu yaxşıdır. Nisbətən, ha, o da fuflodur deyim sizə. Çıx.
Orada arena gördüm. Mən arenaya çıxmaq istəyirəm. Daha tez keçmək üçün buralara. Davay, getdik dalaşmağa. Hə, hansı amıqla dalaşıram bugün? Aha, heç istəmirdim də bundan dalaşmaq. Bunlarınki budur, bax. O belə, ortadan cırılsın qoy. Çox çivə, mənim mavi işıq qaldırma, cındır bilə. Hop, bir get. Sizə deyirəm də, hər şey paltara görə idi. Aha, yox, hər şey mənim lomluğuma görədir. Oh! Aha! Cındırə bab balaca pox! Cındırə bab balaca pox de konkret. Hala! Hə, kimlənsə dalaşıram burada, hə? Hələ bilmirəm hələ kimdir. Hələ görməmişəm. Oy bilə, qurd. Qurddursa bab şey. Qəşək! Depilasiya elədim bunu mən. Bu da belə. Bax, çənəsindən çəkəcəm, cıracam bunu, bax, ortadan. Marketdən gələndə paketləri elə cırıram, bax. Kimdir, kim mənə dalaşmaq istəyir? Kimdir o yazıq? Gəl buraya, hala. Hə, deyir, bilirdim o nə arəsən, dedi. Bu nədir? Hə, drastikin, baba, bu qəşə söhbətdir, bu nədir? Hə, bunu götür, neysə, iş videosuna belə baxmayacam. İkincini bilirəm deyə, birincini götürdüm avtomatik. İkinci mənə lazım deyir. Yəni, mən bunu heç vaxt istifadə eləmirəm. Oy, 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 oy. Heç bunu da istifadə eləmirəm. Bunu heç vaxt istifadə eləmirəm. Çünki lazımsızdır. Vaxtında saxlaya bilmirsən onu. Yəni, əgər sual yarandısa ki, niyə? Dayan. Vso, sandığı açdım. Oy, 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 əsəbləşmə, əlim deyilir. Vso, gedək onda, gedək. Hər dəfə sandığı açanda 10% can dolur. Zor səhbət də. Haydi, gələn həfə buranı açmalıyam, bax. Mənə 2 dənə açar lazımdır və gəlin məhz oradakı yeri açım. Bu diyarda heç nə açmamışıq, ancaq dizələrin diyarında hər şey açmışıq. Deyə buralarda fikir verin, bağlı yerlər çoxdur. Bunların içindən yaxşı şeylər çıxır. Bu nədir? Hə, bu save nöqtəsi. Nə verir? Can. Can doldurmağa lazım deyil. Klip verirsən mənə, nə verir bu? Bu nədir? Güc. Haydi, kaş 380 olardı. Can və güc biraz artırır, bu da... Haydi, bunu istifadə edəmirəm, ona görə bu. Mənə sürətli dəyişə biləcəyim şeylər lazımdır. Bu yaxşı söhbətdir, bunu artıraq. Bu ikinci səviyyə olsun. Gedək. Aha, oradakı... Ha, ora bağlıdır, ora gedə bilmirəm. Ya yox, ya gedə bilmirəm, bağlıdır ora. Ya, yox. Gözü görüm. Ya, bağlıdır. Deyirəm də, burada heç nə açmamışam. Bax, çıxan kimi sağı geri açam. Yoxsa hədəfə lom kimi gəlirəm, burada qaldım. Hə, buranı onsuz da vurmuşam. Keçmişəm. Oh, torun uşaqları. Yox, oluf kimdir, ala. Oluf kimdir, ala.
zərbələrini hələ ki bilmirəm bunu. Soqçı və! Mənə soqçır burada döyüşün ortasında, mədəniyyətsiz. Qaç! Aha, aha. Soqçı və! Sən kimsən, çıxar görün maskasını. Olof Nautson. Mən bunun adını haradan bilirəm? Soqçı və! Sok içir mənə burada. Ay səni, dedim sonuncu zərbədən şey deyərəm, öldürərəm onu. Dəydi öz zərbəsi, uğraşın. Olof kimdir? Call Raider'ların başçısı. Canavar yiyənlərin başçısıdır bu. Aa, o vaxtı da Ragnarok'da öldürmüşdük bunu deyəsən. Canavar yiyənlərin başçısıydı. Canavarlar yeyirdilər, uğraşdılar. Bu nədir? Can doldurma. Bu daha yaxşıdır. O prosto bir dəfəlik can verir. Niyə deyirəm? Sandıqları açdıqca can verir də. Görsüz canım dolur. Bu nədir? Talisman of Undying. Lazım deyil. Heç nə. Lazımsız idi. Davam edək. Kratos, the key you found. Whose was it? What did it? Nədir? O açar vardı, nəyi açır? I met during a battle on the Aegean Sea. His ship was part of a fleet under attack by a Hydra. The key unlocked his quarters, where I heard women screaming for help. Ah, yes. The story of your fight with the three-headed sea serpent. You impaled one of its heads on the ship's mast, was it? Yes. But that battle is not why this key appeared. It is my killing of the boat captain for it. That seems to follow me wherever I go. Aha, açar bilirsiniz nə açır? God of War 1-də yadınızdadırsa 3 başlı ilanla dalaşırıq gəmiləriniz adın üstündə. Sonra onu öldürəndən sonra bir dənə otağı açırıq. Gəmin, elə bil gəminin bir dənə otağını açırıq. Orada qışqıran qadınlar var idi. Və biz çatana qədər onları orada öldürürlər, amma sağ qalanlar vardı. Onlarla biz bir şeylər eləyirik sonra. Biri oynayanlar bilir. Və deyəsən o açar və deyir bəy o açar niyə səni təqib eləyir? Niyə xatirələri təqib eləyir? Deyir o kapitanı mən öldürdüm orada, gəminin kapitanını. Sonra da qadınları xilas elədim naynanay. Elədim sonra. Nəysə o söhbət elədi. Nəysə tam başa düşmədim. Niyə xatırlamıram. O qısaca onu deyir ki, o gəmi ilə bağlı bir şeydir. Nə var burada? Bu nədir? Oh. Bu çox yaxşı bir şeydir, amma ona pulum çatmır. Yəni, çox yaxşı bir şeydir. Mən çox istəyərdim onu bu dəqiqə götürüm. Bilirsiniz nədir o? L1 üç bucağı vuran vaxtı... Bak, mənə 220 lazımdır elə. Bu bəlkə onun içindən çıxdı. 11. Elə də şey çıxmadı, 125. 140. Ayda, heyv çatmayacaq, nəysə. Nəysə, deyir o gəmi ilə alaqəli bir şeydir. Tam xatırlamıram burada günahı nə idi Kratosun. Hə, kapitanın gəmisini... kapitanın gəmisini... Gəminin kapitanını öldürür. Gəminin kapitanını öldürür acımasız şəkildə. Və onun deyəsən qayığını sonra girir də. Onun at... Haa, sio, yadıma düşdü. Yadıma düşdü, cındır... Abi, cındırlar var. Nifrət edirəm bunlara. Onsa hamısına nifrət edirəm. Fırın mamıq. Deməli... Açar, kapitanın açarıydı. Biz öldürürük kapitanı. Kapitan qapını bağlayır, çıxıb gedir. Ona kimi vəhşi varlıqlar dolmağa başlayır digər çıxışdan, qadınları öldürməyə. Biz satana qədər bir hissəsi onsuz da ölür. Bizim günahımız deyildi. Amma mən gəminin açarını məhz kapitanı öldürüb aldım. Götür də nə bu poxu? Bu nədir ya balaca fırtılıq? Dilqəmə bağı ya.
Və mən çox qışqıram. Mən indi fikir verdim ki, məndə mikrofon qırmızıya qədər qalxırmış. Pis, çox pis. Səs qırılır qırmızıya qalxanda. Getdi belə. Buradan ara. Hə, qıy yana bu kimi şeylərin yanına, zəncirlərin yanına. Dayan. Orada şey yoxdur, o kasa, yaxınlaşıb ona deyim. Keçən dəfə öldüm deyə yəni kasa yenilənmədi. Yenə bu cındırxanaya gəldim, yenə. Hop, düşdü aşağı. Buradan belə. I'm back to brighten your day. Hah, yenə gəldi uğraş. Hah. İndi görüm nə verir mənə bu. Oronika takın canını gücünü azaldır. Bu yaxşıdır. Oronik zərbəni azaldır amma müvəqqəti olaraq. Əvəzində çox yaxşı bonus alacağım onu. Bu da bilsəm. 5000-dən. Aha, nah. Sağ 5000. Bir var yox pul deyə 5000. Gəl buna toxunaq. Deyəcək 6 dənəsini getmək fərli yenə. Sağa gedə biliriksə sağa gedək. Sağda mavi gördüm. Mavidən başlayaq. Ha, sağa gedə bilirik. Biz çox vaxt o başqa yerlərə gedirik həmişə və burada mükafat da çoxdur. Mavi, sarı pis deyil məncə. Aha. Bir, iki, üç, dörd, beş, altı, yedi, səkiz, doqquz, on. Ay, səni mən ananı! Bir get. Ən yaxşısı odur ki, soxum içimə bunlar oynayanda. Opa! Spartan Rage Fury Attack Yüzet Rage Cost. Oy bilə, yox, bu yaxşı söhbət deyil. Bu nədir? Hə, Ivalc. Ivalcinin ikinci səviyyə sözdür, zor. Boxt uzadıldı. Öpürəm. Sonra. Davay, gəl. Aha. Çox! Yo, ay səni mən. Ay sən var yoxsuz. Aha. Mən blokladım deyə zəhərləndim. O negativ effektdir. Aha, pişik gəd ekrandan. Oy, blə, davan ortasında pişin kayfı durdu, başladı gəzməyə. Mən əsəbi vaxtımda. Bugün həqiqətən əsəbiyəm. Çox çivə. Mən orada nəsə. Tak. Bu. Vurun iki görün nə qədəm artırır. Vəsio, birini şeyi qaldırdım. Lənətin birini qaldırdım. Deməli, mən könüllü şəkildə lənət qəbul edirəm. Ki mənə əvəzinə yaxşı şey verir. Runik zərbələr xeyli artdı bir dəqiqə. İncoming dive. Bax, bu cındır birinci öldürüm. Göz. Bir də Yunanistandan gələn cındır var burada. Hanı? Vəsio. Oh, burada qəşək şey var. Nədir bu? Bu nəyidir? Yadımdan çıxı. Stats. Oppa. Güc verir, can verir babat. Və bəxt verir. Bu güc verir və bunu götür. Amma babat idi bu deyim sizə. Yaxşı ki gəldim bura. Burada da dava. Görün, görün nə qədər gücləndirdi məni o. Gördünüz?
Kalkanı soktum kulların arasına. Git. Şöyle bu. Hoppa, 2 dənə açar. Ba, bu prem qəşəng mükafat idi. Çölə çıxdım, hə? Çöldə maraqlı nə var? Hə, gəldiyim yerə qayıtdım. Nəysə, vaxt itirməyim. Oradan girdim, hə, buradan girdim, bura gedək. Mahnı oxuyan cındır yoxdur. Zor. Və ikinci səviyyə. Əla. Problem deyil. Mənim üçün heç problem deyil. Gedirəm o qabaqdakı arenaya. Necə nifrət edirəm ona bax. Ay səni. Söyrəyə mənə papaq. Papaq nədir o? Şey. Baş. Of. Nə dəydi? Yox, sən pox yiyirsən, yerin altına girirsən. Gəl bir yorum bura. Yadıma düşdü bayaq da bu mənim babat ilişdirmişdi burada. Şo, ha. Gəl. Bu yaxşı söhbətdir. Qalxan tutan vaxtı yaxşı bir boy bilə, yox, qırmızı. Aha. Oh. Qalxan tutan vaxtı yaxşı bir effekt verir. Ay, sağ ola belə üçünüz bir sıraya. Sizi bu qılıncdarla zəli piçim. Aha, bu nə verir mənə? Vso, əla, bayaq buna pulum çatmamışdı, bunu götürmək istəyirdim. Aha, bura bağlıdır. Dəyən, niyə? Ay, bilə, mən arenaya getmək istəyirdim axı. Arena mənə xeyli sərf eləyərdi. Aha. Belə. Ay, yox! Siz cındırıq eləyirsiniz, bax, yenə bax. Olmadı bu. Ha, heç nə belə elə. Aha! Bir çalatın dağıtdım bunu, gözlə. Çöldən prosta. Aha! Qəşək! Vso. Mənim gücüm elə bil daha çoxdur deyə bunların zərbələrini daha şey edirəm, dəf edə bilirəm rahat. Yoxsa elə işləmirmi o? Okay, you've killed everything. Hə, bu yaxşıdır. 30% hər şeyin gücünü artırır. Bir sandıq görürəm. Biri, deməli arena da açıldı, arena da açıldı. İndi gedirik arenaya. Aha, bu. Bura düşməyə yer yoxdur. Burada nə var, baxım. Hoppa, mailə bu lazım idi. Bunu birinci öldürmək istəyirəm, çünki bu alovdur. Uzaqdan atır eləyir, mane olur. Aha, cındır qoymadı aktiv eləyim gücü. Zərbəl. Oy, bilə.
Hadi götür de ne poku. Dikkat. Sok çivele babela. Neyse. Arada silah çevirmeye çatdıra bilmirəm. Bu zor yaxşıdır bax. Bu zor söhbətdir. 15% artırır müvəqqəti olaraq. Tak, bir dənə gedək arenaya. Arenada yaxşı söhbətlər olur. Prosta arenada da ölsəm, yəni ölürəm də yenə. Mən elə bildim arenada öləndə geri qaytarır prosta qapıdan çölə. O da sən demə yox. Arenadan öləndə prosta peçinə qaytarır. Qudu aç lan. Hə. Bu poxlar niyə gücdəndir belə özdə? Aha, sandıq. Nəsə gedək arenaya. Görək kimlə dalaşırıq. Oy bilə. Oh, mən nətər elədim onu bir dəfə öldürdüm elə. Aba bu cındır var ha, bu çox axmaq şeydir. Aman. Oha. Ha, dondurdu ki onu. Kimdi orada bir dənədə? Ha, yaxşı arada gəldiniz bax. Aha. Bay özünüz yaxşı komaya düşdünüz bax, hamınız komalandınız. Bu belə, bu bir. Bu da iki. Bu da üç. Qısaca sağ qalmalıyam hə. Aha, bu qam, bu qamçılamaq lazımdır. Buna bax, havada uçur. Aha. Ha, gördünüz, vaxt dayandı bir anlıq. Oy da, cındıra bax. Qoy canımızı dolduraq atsa. O da belə. Qızılı qutardım ha, əla. Oho, bu nədir ala qırmızı rəngdə?
Bu yaxşıdır. Easy come, easy go. Qəşəy. Getdik. İlk dəfə deyəsən qızılı tamamladıq ha. Çox güclü bir şey verdi bizə deyimsə. Çox güclü. Hətta paltar da verdi, sağ olsun. Neyse gedək. Gedək lap başa. Öldürdüyümüzü öldürdük. Maksimum sandıqsa da çarıq gedib. Uyda 6000 şey verdi qızıl. Da xərcləməyə pul. Bak burada rəqib. Bu da belə. Bu da belə. Mən isə deyir davayda bəs dalaşdım. Razıyam, məncə bəs. Your foes are getting stronger the longer you fiddle around. Hmm, yaxşı, ok, bu nədir? 250 verirəm, qızıl perk ay klipi verir. Ver görüm. Tak, bu daha zordur. Bu daha tez doldurur L1-3 bıçağı. Mənim üçün çox vacibdir. Bu rolikdir, rolik lazım deyil. Bu nədir? Hoppa, RSM paltarını verir 15000-ə, sox 5-ci nöqtəvə. Bu nə verir? Lazımlıdır. 3 bıçaq verir mənə, 3 bıçaq repa bunların plus 1. Bu nədir? Yaxşı ver. Qəşək, qırmızı. Aha. Aha. Bu daha zordur. Vaxtı dondurma söhbətidir. Vaxtında belə çəkilsəm, vaxt donur. Görək burada nə var bizim geyinə biləcəyimiz. İstifadə eləmirəm. Bu yaxşıdır bax. Vaxt donan vaxtı zərbələrin gücünü artırır. İvalcini gücləndirmək. Bu nədir? Reliki recharge eləmək. Bunu ver açardan bir dənə. Bir dənəsi də bizdə var hə. Okey, ikisi bəst. Küz, əslində qəpik quruşdur. Küz olar. Bu da 125. Artıraq da. Küz. Da artırıqsa dib nə qədər? Bu da onsuz da ikinci səviyyə idi. Çıxdıq burdan. Qliflərdən nə götürə bilərik? Bunu... Ah, qlif tableti doludur. Drapnir Crest. Bunları ala bilmirəm. Burada upgrade elədim. Reliklərdən... Relik doludur. Bir dənə də açar götür, yaxşı. Şo 5000-də qəpiyimiz olsun ha. Gedək. RSN o poxuna girməyəcəyik dayı. O, salamamıq. O, yenə sən qayıtdın. Hello again, Kratos. Yenə salam Kratos. Sən qolun nə elədin? Sənə göstərəcəyim sonuncu silahım var. Mənə elə gəlir ki, ləzzət eləyəcəksən. Hoppa, samuray qılıncı. Oğraşa bax, hə, Yaponiyada getmisən. Yaponiya gedib, cındır. Oy blə, mən öldürdü ki bu. Uy da, bu bənövşəyidir, bu mənim peçimi odun qoyacaq.
Oyda çok pis oldu. Hep canım çok azdır. Oy bile. Oy da bu pis oldu. Səhv vaxt elədim bunu. Ay da bu cındırıq da elədi bax. Bu cındırıq da elədi bax. Heç gözləmirdim bunu. Ay da yarıya qədər gətirmişəm ey canını. Ölsəm biabırçılıq. Ay sənin. Balaca daş işlət. Balaca daş işlət. Ay da! Ay sənin mən ananı mən toyuma dəvət edeyim. Nə deyim ay blə. Poğa düşdük də. Cındırır. Çok pis öldüm. Çok pis öldüm. Ne pis öldüm he? Bu dəfə çür həqiqətən güclüdür. Bu dəfə həqiqətən güclüdür. Oğraşın özü köməkçiləri spamını eləməyi vəbşə. Cığalbazlıqdır. Of, ikinci Valhalla'da ölümümüz. Mən Çurun anasını